Abşeron rayonunda 7 obyektdən oğurluq edən şəxs ələ keçirilib. Abşeron rayon polis idarəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində Xırdalan şəhərində fəaliyyət göstərən yaşayış obyektlərindən, eləcə də vətəndaşlara məxsus şəxsi avtomobillərdən küllü miqdarda oğurluq edən əslən yardımlı rayonundan olan Rəhman Dadaşzadə tutulub. Onun ətrafında araşdırma zamanı məlum olub ki, saxlanılan şəxs bu əməlinin xeyli vaxtdır ki, həyata keçirilmiş. Rəhman Dadaşzadə ayrı-ayrı şəxslərin obyektlərindən küllü miqdarda pul, maşın yuma aparatı, notebook kompüteri, telefon aksesuarları və digər qiymətli əşyalar oğurlayıb. Moykadan bir ədəd su aparatı, yəni moyka yumaq aparatı, bir ədəd tostoran, dalıca notebook maşından, ondan sonra marketdən konturdur, puldur, sigaretlərdir, aksesuarlardan pul və aksesuarlarımı özlərindən götürmüşəm. Sonra telefon aksesuarı aradı, 808 manat, bir də ki, MP3 player götürmüşəm, kolonka götürmüşəm, naşınıq və digər ənion əşyalar, dayan istifadəli əşyalar. Neçə obyekt edirmişsən? 6-7 dənə burada obyekt edirmişsən. Xırdalan şəhərində. Saxlanılan şəxs oğurladıqları malları dəyər dəyməzə satıb, əldə etdiyi pulu isə özü üçün xərclədiyini deyib. Əsas pul üçün, yəni məqsədim pul götürməyə, pul əldə eləmək üçün gedirdim. Nəyə də oldu? Pulu özünə xərcləyirdim, əyin başımı alırdım, yeməyimi alırdım, çilməyə pulumu xərcləyirdim. Özün üçün? Bəli. Apardığın ən dəyərli qiymətləriyə nə olur? Ən dəyərli 2500 manat. Hazırda vətəndaşlara dəymiş ziyanın məbləği müəyyənləşdirilir. Faktla bağlı Abşeron rayon polis idarəsində araşdırma aparılır. Nizami Rəsulov, Dünya TV.